Prezident İlham Əliyev Bakıda Azərişıq Açıq Səhmdar Cəmiyyətinin 110-35-10 kilovoltluq yeni yarım stansiyasının və rəqəmsal şəbəkələrin baş idarə etmə mərkəzinin açılışında iştirak edib. Ölkəmizdə həyata keçirilən iqtisadi islahatların müsbət nəticələri zaman keçdikcə daha çox hiss olunur. Reallaşdırılan uğurlu islahatların tərkib hissəsi kimi Bakı şəhərinin sürətlə artan elektrik enerjisi tələbatını qarşılamaq, etibarlılığı və dayanıqlılığı təmin etmək məqsədi ilə paytaxtın Yasamal rayon ərazisində, Füzuli meydanının yaxınlığında gərginliyi 110-35-10 kilovoltluq, ümumi gücü 100 megavolt amper olan yeni yarım stansiya tikilib. Bununla da perspektivdə yaranacaq yüklərin 220 kilovoltluq müşfiq və xırdalan yarım stansiyalar arası paylanması və ötürülməsi nəzərdə tutulur. Həmçinin yeni yaradılacaq 110 kilovoltluq dairəvi sxemin tərkib hissəsinə aid olan yarım stansiyanın əlaqələndirilməsi 110 kilovoltluq Yasamal 1, inşa ediləcək Təzə Bazar, Zəfər və mövcud dağlıq yarım stansiyaları vasitəsilə həyata keçiriləcək. Yarım stansiyada müasir tipli avadanlıqlar, elektron tipli relay mühafizəsi və avtomatika qurğuları quraşdırılıb. Şəhərlərdə var. Bəli, şəhərlərdə hansı ki, onu yoxlayaq da məsəl üçün İmişli. Bəli. İmişlidə görək nə qədər 3 meqavat indi görək. Bəli, hansı ki, rayon qoşmuşuq. Bəli. Rəqəmsal şəbəkələrin baş idarə etmə mərkəzi paylayıcı şəbəkələrin intellektual və rəqəmsal idarə olunmasına, elektrik enerjisinin ötürülməsi və paylanmasına tam nəzarəti təmin edir. Ən çox itkilər olan... Cavab bizə Tovuz, Şəki, Şamaxı, Sabirabad bu rayonlarında ən çəki və ən əsas odur cavab bizə haradasa 10 milyona yaxın illik biz həmin o itən enerjini dağıtma ilə. Müasir kompüter sistemləri isə insan faktoru təsirinin aradan qaldırılmasına xidmət edir. Digər tərəfdən bu, beynəlxalq tələblər çərçivəsində iqtisadi səmərəliliyin yaxşılaşdırılması istiqamətində mühüm təyin edici texnoloji vasitədir. Bununla da regional avtomatik idarə etmə mərkəzləri, 3D mobil xəritə sistemi, SCADA sistemi, müasir çağrı mərkəzi, abonentlərin fin kodlaşma sistemi, avtomobillərin GPS mövqe sistemi, avadanlıqların texniki pasportlaşma sistemi və məsafədən avtomatik sayğac oxuma sistemi vasitəsilə enerji keyfiyyəti göstəricilərinin analizi, ötürücü xətlərdə enerji kəsintiləri və itkilərinin müəyyən olunmasını həyata keçirəcək, paylayıcı şəbəkələrdə zonalar üzrə effektivlik hesabat sistemindən məlumatlar alaraq, elektrik enerjisi təminatında yaranan fasilələri aradan qaldırmaqla abonentlərin məmnunluğunu təmin edəcək. Bütün bu tədbirlərin reallaşdırılması elektroenergetika sistemində dayanıqlılığı artıracaq, istehlakçıların elektrik enerjisinin olan tələbatını təmin etməklə yanaşı, ölkəmizi regionun elektrik enerjisi ixracatçısına çevirəcək.